Xitayning Uyg'urlar qaratgan irqiy qirg'inchiligi va insoniyat qarshi jinoyatlari g'arbdagi demokratik ellarning va har qaysi kishilik huquq tashkilotlarining diqqat nuqtasi bo'lib kelmoqda. Uyg'urlar qaratilgan ig'ir bastirishning eng ig'ir ziyonkashligiga uchirgan Uyg'ur ayollarining navbatdagi ahvoli Birlashgan Davlatlar tashkiloti qatorli xalqaro organlardimo muhim temalarning biriga aylanmoqda. 15 mart kuni hamma uchun adolat tashkiloti Uyg'urlarni qutqizish programmasi bo'yicha yer shari xarakterli riqobat, Uyg'ur ayollar huquqini qo'ruvchilar, tajovuzchilik xarakterli nazorat qilish texnikasi degan temada tor muhokama yig'ini o'tkazdi. Mazkur yig'inni Birlashgan Davlatlar tashkiloti ayollar ahvoli komiteti qo'llagan bo'lib, Amerikada turishliq lager shahidlaridan Zumrat Davud, Tursunay Ziyovudun va Mehrigul Tursun qatorliqlar Xitoy hukumatining lager ichi va sirtidagi nazorat qilish tizimisini paketlar bilan tanishtirdi. Uyghur Harakati Uyghur Tadqiqat Markazi va Ilhan Toxta Institutining mas'ullari Chex Jumhuriyatida ziyorati bo'ldi va siyosiyonlarni Uyghur qirg'inchiligiga va majburiy emgakka qarshi konkret tadbir qo'llanishga chaqirdi. Ma'lum bo'lishicha Uyghur Harakati Uyghur Tadqiqat Markazi va Ilhan Toxta Institutining mas'ullari 2023 yil 15 mart Chexda faoliyat olib borgan. Uyghur faoliyatchilari Chex Kengash palatasining muavin raisi JJ Oberfaliz va Chex parlamentining muavin boshlig'i Olga Reshtirovani o'z ichiga olgan siyosiyonlar bilan ko'rishgan. Yig'in jarayonida Sharq Turkistonda davomlashayotgan irqiy qirg'inchilikka qarshi turish va Xitoy Kompartiyasining mas'uliyatini surishtirishning yo'llari muzokara qilingan. Uyghur faoliyatchilari siyosatchilarni harakatga kelib, Uyghurlar uchun konkret tadbir qo'llanishga chaqirgan. Amerika dairələri 15 mart çarşənbə sürgündəki Xitay sodigər Goyin Goyinə aldamçılıq, qoymaçılıq cinayəti bilən əyibləb qolğa alğan. Amerika Ədliyyə Ministerliqinin deyişicə, Goyin Goy məbləğ silib yuqarı miqdarda payda iliş vədisi bilən mınılğan əgəş küçülərinin 1 milyard dollardan artıq pulunu aldab ilib alğan. O, başqalardan aldab ilib alğan bu pullar bilən həşəmətlik hayat sürgən. 52 yaşlı Goyin Goy aksiya, yəni pay çəki aldamçılığı, elektronluq pul yürkəş aldamçılığı və pul yuyuşunu yoşuruş qatarlıq 11 xil cinayət bilən əyibləngən bulub, ədliyyə tarmaqları Qunun 21 banki hesabatıdaki aldamçılıq çetişliq 634 milyon dollar pulunu və bir qısım mülüklərini müsadır qılgan. Amerika hükümeti TikTok ipi əgər baş şirkətini almaşdırmağan təqdirdə onu çəkləyidiganlığını agahlandırğan. Bu Amerika hükümeti qarmaqıdakı Çətəl Məbləğ Komiteti CTO-suna TikTok-a tapşırğan ultimatumu bolub TikTok məsələsini həll qilishdiki bir buruluş nöqtəsi bolub hesablanılıdıkan. TikTok şirkəti yuqurdik xəbərinin toğruluğunu dəlilləgan, amma berilgan vaxt çəkinin qançılıqlığını aşkarlamağan. TikTok bayanatçısı bolsa, bu vaxtki bayanatında TikTok-nu baş şirkətinin ayrışdan dövlət bexəterlik məsələsini həll qıla almaydığanlığını ilgir sürgən. Türk Devletleri Teşkilatı'nın pevkuladı başlıklar yığını Prezident Recep Tayyip Erdoğan'ın sahipkanlığı başlandı. Haber kılınışça Azerbaycan Prezidenti İlham Aliyev, Kazakistan Prezidenti Kasım Tokayev, Kırgızistan Prezidenti Sadır Japarov, Teşkilatı'nın növbetçi reisi Özbekistan Prezidenti Şevket Mirzayev bilen birge, Küzetkücü Devletlerden Şimali Sipros Türk Cumhuriyeti'nin Prezidenti Irisin Tatar, Vingriya Başministeri Viktor Orban, ve Türkmenistan'ın sabık prezidenti Kurbanguly Berdimuhamedov ciddi işler başkuruş ve insanperverlik yardımı temelik bu yığın katlaşkan.